Zakir Məcidov Nüsrət oğlu 1956-cı il 26 iyunda Neftçala rayonunun Həsənabad qəsəbəsində dünyaya göz açmışdı. 1963-cü ildə 17 saylı Bakı şəhəri orta məktəbinə getmiş, təhsilini 70 saylı orta məktəbdə tamamlamışdı. Orta təhsilini 1963-73-cü illərdə başa vurduqdan sonra Zakir 1974-cü ildə Riyazan vilayətinin Sasovo şəhərinə gedərək Ali Hərbi Aviasiya Məktəbinə daxil olmuşdu. 77-ci ildə həmin məktəbi bitirərək leytinat rütbəsi almışdı. Vətənə dönən gənc Zakir əmək fəaliyyətinə başlayaraq bir müddət Yevlax aviya dəstəsində AN-2 təyyarəsinin ikinci pilotu kimi əmək fəaliyyətinə başlamışdı. 78-ci ildə isə Bakı aviya bölüyündə mexanik, 79-cu ildə Zabrat aviya bölüyündə AN-2 təyyarəsində yenidən yay uçuşlarında işləmişdi. 82-ci illərdə təyinatla Zabrat aviya dəstəsində AN-2 təyyarəsinin komandiri təyin edilir. Gənc leytinat 7 il bu müəssisədə çalışmışdı. İstehsalatdan ayrılmayan 84-cü ildə ixtisasını artırmaq üçün Ukraynanın Kremunçuk Təyyarəçilər Məktəbində Mi-2 vertolyotu üzrə 6 ay təkmilləşdirmə kursu keçmişdi. Nəhayət 85-ci ildən artıq Mi-2 vertolyotunda heyətin komandiri təyin olunur. Az müddət ərzində Azərbaycan Respublikası Müdafiə Nazirliyinin təyinatı ilə yüksək səriştə və bacarığına, göstərdiyi uçuş keyfiyyətinə görə Mi-2 vertolyotuna baş komandir keçdi. Vətənin başını qara bulutlar alanda canından çox sevdiyi torpağını qorumaq üçün ilk şahinlərdən biri oldu. Tez-tez sərhəd bölgələrinə uçuşlar edən Zakir Məcidov oradakı vəziyyəti görür və biganə qala bilmir. Vətənimiz son dərəcə təhlükəli durumda ikən bir çox mərd yurtdaşlarımız kimi könüllülər sırasına daxil olur. Zakir Məcidov 1992-ci ilin fevral ayında Milli Ordunun Bakının Qala qəsəbəsində təşkil olunan 843 saylı hərbi hava hissəsində 1024 vertolyotlarından birinə komandir təyin olunur. O, həmin vertolyotla Ağdərənin Həsənris kəndində ermənilərin yerləşdiyi qərargahı darmadağın edir. Düşmənin xeyli texnikasını sıradan çıxardır. 1992-ci il avqustun 6-sı yayın qızmar günlərindən biri idi. Həmin gün Zakir Məcidov ekipajı ilə birgə 3 dəfə uçuşlar edərək ermənilərin döyüş əhəmiyyətli qasapet yüksəkliyindəki mövqeylərini darmadağın etmişdi. Növbəti 4-cü dəfə uçmaq əmri verildi ona. Qərargaha yeni qayıdan Zakir Məcidov bu əmri də böyük hünər və igidlik göstərərək yerinə yetirdi. Bu, onun son uçuşu oldu. Döyüş əməliyyatının fəqətlə yerinə yetirdikdən sonra bir-birinin ardınca ona tuşlanan raket zərbələri vertolyotunu ciddi zərbə almışdı. Sayıqlığını itirməyən igid komandir çox çalışırdı ki, vertolyotu öz ərazimizə çatdırsın. Lakin buna müvəffəq ola bilmir. Mi-24 vertolyotunun cəsur heyət üzvləri baş komandir Zakir Məcidov 36 yaşında, təyyarəçi operator Ukraynalı Xarkov, Zmayev şəhərində doğulmuş, ailəsinin yeganə yadigar Ruslan Palovinka 22 yaşında, sərras nişançı, snayberçi Xaqqax rayonunda dünyaya göz açmış Rəhimov Cavanşir İzzət oğlu 19 yaşında doğma vətənimizin aydın səması uğrunda qəhrəmancasına şəhid oldular. Azərbaycan Respublikası Prezidentinin 14 sentyabr 1992-ci il tarixli 204 saylı fərmanı ilə Məcidov Zakir Nüsrət oğlu ölümündən sonra Azərbaycan Milli Qəhrəman adına layiq görülmüşdü. Onun yanmış cəsədi Bakıda Şəhidlər Xiyabanında dəfn edilmişdi. Nəfçala rayon Uşaq Yaradıcılıq Mərkəzi Milli Qəhrəman Zakir Məcidovun adını daşıyır.